Abşeron rayonunda 1965-ci il təvəllüdlü Əfqan həyat yoldaşı Sudabəni öldürməyə cəhd edib. Hadisə Abşeron rayonunun Göradil kəndində baş verib. Əfqan rəsmi nikahda olduğu, amma faktiki ayrı yaşadığı Südabənin son zamanlar mütəmadi TikTok sosial şəbəkəsinə daxil olması, özünün xarici görünüşünə xüsusi fikir verməsi, həyat tərzi və ümumi davranışları ilə fərqlənməsi onun başqa kişilərlə şəxsi və intim münasibət saxladığını ehtimal edib. O bunu şəxsiyyətinin aşağılayıcı hərəkətlər kimi qiymətləndirib və qısqancılıq zəminində Südabəni öldürmək qərarına gəlib. Əfqan hadisə günü saat 19 radələrində Südabənin yaşadığı evdən çıxaraq dükana getdiyini görüb. Qadının arxası ilə irəliləyərək bıçağı onun kürək və boyun nahiyələrinə zərbələr vurub. Südabə yerə yıxıldıqdan sonra bıçaqla sifət nahiyəsinə də zərbələr endirib. Növbəti bıçaq zərbəsi ilə Südabənin həyatdan məhrum etmək istəsə də, bircə nikahdan olan qızı Südabə Səidə oğlu Əli ilə hadisə yerinə gəlib, onun qarşısını kəsiblər. Vaxtında xəstəxanaya çatdırılmaqla ixtisaslı tibbi yardım göstərilməsi nəticəsində Südabənin həyatını xilas etmək mümkün olub. İstintaq orqanı tərəfindən Əfqanın barəsində Cinayət Məcəlləsinin 29.120.1 qəsdən adam öldürməyə cəhd, 228.4 qanunsuz olaraq qaz silahını, soyuq silahı, o cümlədən soyuq atıcı silahı əldə etmə, satma və ya gəzdirmə, milli geyim ləvazimatı hesab olunan ərazilərdə və ya ovçuluq peşəsi ilə bağlı olaraq soyuq silahı gəzdirmə maddələri ilə İttiham elan edilir. Cinayət işi üzrə təqsirləndirilən şəxs qismində ifadə verən Əfqan ittiham üzrə özünü təqsirli bilib. O bildirib ki, tutulana qədər Göradil kəndindəki evində tək yaşayıb, rəsmi heç bir yerdə işləməyib. 1991-ci ilin yanvarından 2017-ci ilin axırına qədər Xəzər dəniz gəmiçiliyində sürücü işləmişəm. 2017-ci ildə işdən azad olunmuşam. Həmin vaxtdan 2018-ci ilə qədər müxtəlif iş yerlərində çalışsam da 2018-ci ildən işsizəm. Ağdam rayon sakini Südabə ilə 1987-ci ildə ailə həyatı qurmuşam. Həmin nikahdan 2 övladım dünyaya gəlib. 1987-ci ildən 2018-ci ilə qədər bir evdə yaşamışam. Evliliyimizin ilkin və sonrakı dönəmlərində münasibətlərimiz normal olub. Axır illər ailə məişət zəminində münaqişələrimiz olub. Münaqişələr 2018-ci ildən etibarən bizi ayrı yaşamağa vadar edib. Münaqişələr əsas səbəbləri işdən azad olmağımdan sonra Südabənin işləyərək dolanışığı təmin etməsi, özünü ailədə məndən üstün tutması, məni saymaması olub. İşlədikdən sonra onun geyimində, davranışlarında dəyişiklik yarandı. Öz xarici görünüşünə daha çox fikir verirdim. Özünü yaşa uyğun olmayan şəkildə aparır, daha qısa geyimlər geyir, evə bəzən gec gəlirdi. Bu da məni əsəbləşdirir və qısqandırırdı, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Təqsirləndirilən şəxs qeyd edib ki, beləcə ailə məişət zəminində çoxsaylı mübahisələr ediblər. 2018-ci ildə Südabə evdən çıxıb və qızı Səidənin evində qalmağa başlayıb. Biz Göradil kəndində qonşu həyətlərdə yaşayırdıq. Bu səbəbdən Südabəni tez-tez görürdüm. Südabə bundan sonra mənə məhəl qoymur, öz xarici görünüşü və hərəkətləri ilə mənə acıq verirdi. Hətta tanımadığım maşınlarla evə gəlirdi. Bu da məndə belə bir fikir yaratmışdı ki, onun hansı kişi ilə şəxsi münasibəti var və ya əxlaqsız həyat tərzi keçirir. Südabə TikTok sosial şəbəkələrində səhifə işlədir, canlı yayımlar da açırdı. Südabə ilə ayrı yaşasaq da rəsmi hələ də nikahda olduğumdan bütün bununla özümü sıxışdırmırdım. Beləcə Südabəni öldürmək qərarına gəldim. Bir neçə dəfə bu fikrimi beynimdə dolaşdı. Sonra imtina etdim. Hadisədən təxminən 2-3 ay öncə qızım Səidənin yaşadığı evin həyətinin qapısını döydüm və Südabənin harada olmasını soruşdum. Bu hərəkətləri ilə bağlı onun yekun söhbət aparmaq istəyirdim. Hatta söhbət əsnasında Südabəni öldürə də bilərdim. Qızım həmin
zaman Südabənin evdə olduğunu dedi. Mən isə evə girmək istəmədiyimi bildirdim. Südabəni çölə çağırdım. O çölə çıxmadı. Südabənin böyük oğlu, yəni nəvəmi, Səydənin böyük oğlu, yəni nəvəmi gördüm. Onlara ürəyim yandığı üçün bu söhbəti böyütmək istəmədim və oradan getdim, deyə təqsirləndirilən şəxs ifadəsində qeyd edib. Əfqanın sözlərinə görə bütün günü evdə olub. Axşam saat 19 radələrində siqareti almadığı üçün dükkana getmək istəyib. Üzərimdə boz rəngli paslanmış bıçaq da vardı. Bıçağı ədətən üzərimdə gəzdirirdim. Onu təxminən 5-10 il əvvəl tanımadığım şəxsdən təsərrüfatda işlətmək üçün məqsədi ilə almışdım. Göradil kəndində evimin qarşısında olan zaman Südabənin evdən çıxıb yol ilə harasa getdiyini gördüm. Həyət qapımdan bir neçə metr uzaqlaşarkən onun nalayiq hərəkətləri, özünü cəmiyyət içərisində normal aparmaması, bu hərəkətləri ilə məni daim qıcıqlandırması yadıma düşdü. Bıçaqla xəsarət yetirərək onu öldürmək istədim. Sağ əlimdə bıçaqla Südabənin arxasıca gedərək onun kürək və boyun nahiyəsindən səhv etmirəmsə 3 bıçaq xəsarəti yetirdim. Zərbələrin təsirindən o yerə yıxıldı. Yerdə olarkən Südabə mənə mən axı sənə nə etmişəm deyə dedi və qışqır bağır salmağa başladı. Bundan artıq nə etməli idin ki, deyərək ölməsi üçün onun bədəninin müxtəlif nahiyələrinə bir neçə bıçaq zərbəsi də endirmək istədim. Südabə yerdə uzanlı vəziyyətdə idi. Mən onun üzərinə çıxdım. Bıçaq zərbəsinin gözünün altından tutduğunu və xırxart səsi gəldiyini eşitdim, deyə təqsirləndirilən şəxs ifadəsində göstərib. Əfqanı bildirib ki, hadisə zamanı Südabənin sifət nahiyəsinə bir zərbə indirdiyi yadındadır. Ola bilsin, daha çox xəsarət yetirmişəm. Südabə növbəti zərbələrdən qorunmaq üçün əlini sifətinə tutdu. Qışqıraraq səslərinə kənardan qızım və nəvəm qaça-qaça gəldilər. Onlar məni qarşıma keçdilər. Növbəti zərbələri endirmək niyyətim olsa da, qızım və nəvəmi görərək bıçağı arxamda gizlətdim. Sonra isə bıçağı yerə atdım. Bu zərbələrdən Südabənin öləcəyini düşünərək evə getdim. Hadisə zamanı ətrafımda kimsə yox idi. Qızım və nəvəm gözü önündə Südabəni bıçaqlamamışam. Südabəyə bir neçə bıçaq zərbəsi endirmişəm. Yəni məqsədim onu öldürmək olub, deyə təqsirləndirilən şəxs ifadəsinə belə yekun vurub. Zərər çəkmiş Südabənin sözlərinə görə hadisə baş verən günə qədər Ayna Sultanova parkı yaxınlığında yerləşən kənd təsərrüfatı malları dükkanında xadimə işləyib. Həmçinin 3 ildir TikTok sosial şəbəkəsində Ya Hüseyn adlı səhifə işlədir, canlı yayımlar açır, gəlir əldə edirdim. Göradil sakini Əfqanla 1987-ci ildə evlənmişəm. Həmin nikahdan 2 övladımız dünyaya gəldi. Evliliyimizin ilk dövründə ailə məişət zəminində xeyli mübahisələrimiz olurdu. Əfqan məni dəfələrlə döymüşdü, lakin aləmin dağılmaması xatirinə bu barədə hüquq mühafizə orqanlarına müraciət etməmişəm. Əfqan əvvəllər rəsmi olaraq işləsə də qazancından ailəyə heç bir məbləğ vermirdi. İşdən çıxdıqdan sonra isə ispirtli içkilərdən istifadə edir, tüfeyli həyat tərzi sürürdü. Belə olduqda məcbur qalıb işləməyə başlamışam. Ailənin dolanışığını özüm təmin etmişəm. Lakin qazandığım pulları Əfqan məndən alaraq özü üçün xərcləyirdi. Sonra Əfqan mənə evdə normal yaşamağa imkan vermədi. Mənim güya fahişəliklə məşğul olduğumu bildirdi. Xarici görünüşümə və geyimimə fikir verdiyim üçün məni başqa kişilərlə yaxşı şəxsi və intim münasibətdə saxladığımı düşünürdü. Vəziyyətin dözülməz hala gəldiyini görüb, bir neçə il birgə yaşadığımız evdən çıxdım. Qızım Səydənin evinə səfər qonşuluğunda yerləşdiyi üçün onunla qalmağa başladım. Bundan sonra Əfqanla əlaqəm kəsildi. Əfqan evində tək qalırdı. Yəni, rəsmi olaraq boşanmasam da faktiki ər-arvad kimi yaşamışam, deyə zərər çəkmiş ifadəsində
göstərib. Zərər çəkmiş qeyd edib ki, hadisə günü saat təxminən 17 radələrində işdən icazə alaraq çıxıb. Təxminən saat yarım sonra evə çatdım. Qızım Səidə və nəvəm evdə idi. Həmin gün maaş da almışdım. Kətdə yaşayan Musa adlı şəxsin dükanına 150 manata yaxın borcum olduğundan borcu ödəmək istədim. Təxminən yarım saat sonra, yəni axşam saat 19 radələrində evdən çıxdım. 20-30 metr getdikdən sonra Əfqanın evin yanındakı dalandan ayrıldım. O arxadan mənə səsləyərək bir dəqiqə dayan dedi. Arxaya dönüb məndən nə istədiyini soruşdum. Bu zaman Əfqan səni öldürəcəm dedi və digər nalayiq ifadələr işlətdi. Mənə tərəf gəlməyə başladı. Üzü dükana tərəf qaçmaq istədim. Bu zaman Əfqan mənə arxadan tutaraq boyun və kürək nahiyəmdən bıçaqla bir neçə zərbə vurdum. Zərbələrin sayını bilmədim. Yerə yıxıldım. Kürəyi üstə yerdə uzanılı vəziyyətdə olarkən Əfqan bir əli ilə saçından tutdu, ayaqları ilə qarnıma sıxaraq üzərimdə oturdu, deyə zərər çəkmiş ifadəsində göstərib. Zərər çəkmiş bildirib ki, qışqıraraq qızını ətrafdakı insanları köməyə çağırmağa başlayıb. Əfqan əllərimi ayaqlarının arasına alaraq sol əli ilə boğazımı tutdu. Sağ əlindəki bıçaqla isə sifət nahiyəmə zərbələr indirməyə başladı. Bıçaq sol qaşımın üstünə dəydi və içəri girdi. Növbəti zərbələri vurmağa çalışanda əlimlə sifət nahiyəmi tutdum. Əfqan məcal tapmaq mənim sol gözümün alt hissəsindən güclü bıçaq zərbəsi indirdi. Qışqıraraq səsinə qızım və 10 yaşlı nəvəm evdən çıxaraq qaça-qaça gəldilər. Əfqan növbəti zərbələri indirməyə çalışanda qızım onu itələdi, üstümdən yerə yıxdı. Əfqan mənim öləcəyimi düşünərək üstümə gəlmədi. Oradan uzaqlaşdı. Bir anlıq huşumu itirdim. Qızım məni silkələyərək ayıltdı. Üzbəyiz qonşunun həyətinə saldı. Qıvə qapını bağladı. Vəziyyətimin ağır olduğunu görüb çölə çıxdı. Yoldan keçən maşını saxlatdırdı və məni Semaşka xəstəxanasına apardı. Orada bir gecə müalicə aldım. Sonra evə buraxıldım. Müalicəmi evdə davam etdirdim, deyə zərər çəkmiş ifadəsində göstərib. Bu cinayət işinə Sumqayıt Ağır Cinayətlər Məhkəməsində baxılıb, məhkəmənin hökmü ilə Əfqan 7 il 11 ay 28 gün müddətinə azadlıqdan məhrum edilib.